Bir müddət əvvəl Türkiyənin Boluspor komandasına cəlb olunan Vüsal İskəndərlinin keçidinə görə ödənilən məbləğ məlum olub. Dünyaca məşhur Transfermarkt portalında verilən məlumata əsasən, 1-ci liqa təmsilçisi Vüsal'a görə Albaniyanın Ignatia klubuna 150 min avro ödəyib. 28 yaşlı futbolçu ilə isə 1 il yarımlıq müqavilə imzalanıb. Xatırladaq ki, ötən ilin yayından Ignatia'da çıxış edən Vüsal İskəndərli daha əvvəl karyerası ərzində ölkəmizin Rəvan, Zirə, Keşlə və Sumqayıt, eləcə də Türkiyənin Keçi Örən Gücü kollektivində forma geyinib. Qeyd edək ki, klub səviyyəsində bütün yarışlarda 211 maç keçirən və 31 dəfə rəqib qapılarına yol tapan İskəndərli 2020-2021-ci illərdə Azərbaycan millisinə də cəlb olunub. 3 görüşdə iştirak edən oyunçu qol vura bilməyib. Maraq üçün deyək ki, Vüsalın yeni komandası Boluspor hazırda 1-ci liqada 22 xalla 10-cu pillədə qərarlaşıb.